Doktor, elə bu havalarla başlamaq istəyirəm. Havalar düzdür, hamı şikayətlənirdi ki, indi biz Allahın işinə qarışmaq olmaz deyə, təbiətin o şıltaqlığıdır, bir də görsən hava belə olur, elə olur, isti olanda deyirik niyə sərin deyil, sərin olanda deyirik niyə isti deyil. Allah bilən məsləhətdir. Amma may ayı biz gözləyirik ki, ayın birindən daha hamı qısa qola keçəcək filan beşməkan, hava soyuq oldu hardasa bir həftə. Və allandıq biraz, adamlar qış paltarlarını yığışdırmaq filan beşməkan, əynimizi biraz nazik elədik də. Bəli. Və xəstəliklər də yayıldı, bir soyuq dəymə kimi bir şey. Mən Necə hər efirdə deyirdim sənin efirində ki, ehtiyatlı olmaq lazımdır, Deyirdim. adamlar alladır. Necə qarşısını alaq, bax, onu Hə, bilmək qarşısını almaq üçün birinci növbədə mütləq profilaktik tədbirlər görmək lazımdır ki, havanın allanmaq olmaz. Hələ bizdə yazdır da, may ayda yaz ayıdır. Apreldə də ən çox havanın dəyişən vaxtı. İndi artıq yavaş-yavaş istini görsən, əvvəllər gecə olurdu 8 dərəcə, 7 dərəcə, indi 16 dərəcə gecə hava istiliyi olur. İndi hava isindikcə soyuq dəymənin də təbii ki, orqanizm immuniteti artır, artıq göy-göyərti bollaşır, orqanizm qışdan çıxıb. Xeyli dərəcədə vitaminlər azalıb orqanizmdə, immunitet aşağı düşüb. Onu deponu yığmalıyıq. İndi deponu yığılır da, indi göyərti yeyirsən, kətə yeyirsən, göy kətəsi, nə bilim, pencər yeyirsən. Yavaş-yavaş indən sonra da Pomidor, çiyələk xiyar, gəlir, şeylər. pomidor, xiyar gəlir, gilas gələcək çox yaxından, bəzi yerlərdə hətta görürsən əmələ gəlib. Birazdan ilk partiya ərik gələcək. Yəni meyvə orqanizm vitaminləşdirmək lazımdır. Bol, məsələn, hər gün, məsələn, mən baldan istifadə eləyirəm hər səhər. Bal qəbul edən adamlarda immunitet xeyli yuxarı olur. Çünki balın tərkibində orqanizm üçün lazım olan çox dəyərli elementlər var. Elementlər var. Ona görə Bal, zəncəfil, bax, bal, bir də sarı zəncəfil, kök. Sarı kök. Sarı kökü qəbul edəndə mütləq ora qara biber əlavə eləmək lazımdır. Məsələn, mən onu eləməsən, bu zəncəfilin belə sarı kökün təsiri xeyli zəif olur. Xeyli zəif olur. Çox cüzi miqdarda damızdırırsan üzərinə, o sarı kökün tam effektini göstərməyə kömək eləyir.